Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin tələbəsi xəstəlikdən vəfat edib. Nes 24 az xəbər verir ki, bu barədə Azərbaycan Universitetləri səhifəsi məlumat yayıb. O kurs magistr tələbəsi olan Mətləb Xankişiyev 21 yaşında qəfil ürək tutmasından dünyasını dəyişib. Allah rəhmət eləsin.